Mayın 3-də saat 12:50-də Dövlət Sərhəd Xidmətinin sahil mühafizəsinin texniki müşahidə məntəqəsi tərəfindən Xəzər dənizində İran İslam Respublikasından orta klasik xətti keçərək şimal istiqamətinə hərəkət edən naməlum hədəf aşkar edilib və texniki nəzarətə götürülüb. Sahil mühafizəsinin texniki müşahidə məntəqəsi və sərhəd gözətçi gəmisinin qarşılıqlı fəaliyyəti nəticəsində Xəzər dənizinin cənub istiqamətində İran İslam Respublikasından qaçaqmalçılıq yolu ilə Azərbaycan Respublikasından narkotik vasitələrin keçirilməsinin qarşısı alınıb. Astara reydində olan sahil mühafizəsinin gözətçi gəmisi tərəfindən Xəzər dənizinin Azərbaycan Respublikası ərazi sularında sahildən 12 mil məsafədə sənaye üsullu lövbərə bağlanmış bir ədəd kisə aşkar edilib. Kisəyə baxış zamanı ümumi çəkisi 6 kilogram 630 gram narkotik vasitə marixuana aşkar olunaraq götürülüb. Fakt üzrə əməliyyat istintaq tədbiri davam etdirilir.